Deməli, Bakının işğaldan azad edilməsinin 100 illiyi ilə bağlı keçirilmiş bu tədbir daha çox fəal sivil toplum nümayəndələrindən ibarət, o cümlədən tanınmış siyahlardan ibarət bir tərkiblə toplanmışdır. Təşəbbüsçülər demək olar ki, tədbirdə iştirak edən hər kəs bu istiqamətdə təşəbbüsçü idi. Hesab edirəm ki, bu olduqca əhəmiyyətli tədbirlərdən biri oldu. Ölkənin tanınmış sivil toplum nümayəndələri iştirak etdilər. Mövqeylər ifadə olundu. Konkret olaraq təkliflər irəli sürüldü. Nuru Paşanın, o cümlədən Qafqaz İslam Ordusunun adının əbədiləşdirilməsi, bununla bağlı Bakı şəhərində abidə ucaldılması, həm Nuru Paşanın özü üçün, həm bu xilaskar ordunun şərəfinə, eyni zamanda küçələrin verilməsi, konkret olaraq 15 sentyabrın paytaxt günü kimi qeyd edilməsi və bu barədə bayram günü kimi təqvimə daxil edilməsi tədbir iştirakçıları tərəfindən səsləndirildi və biz hesab edirik ki, Azərbaycan hökumət qurumları bununla bağlı bu təklifləri nəzərə almalıdır. Belə bir Azərbaycan tarixinin möhtəşəm günü ilə bağlı əbədiləşdirmə məsələlərini həll etməlidir.